Sosial Təhlil İnformasiya Mərkəzi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin birgə layihəsi olan Obyektivin növbəti buraxılışı efirdədir. Sosial sahə ilə bağlı məlumatlı olmaq istəyən hər kəsi ekrana yaxın əyləşməyə dəvət edirəm, çünki biz başlayırıq. Bugünkü mövzumuz vətəndaş qəbulu ilə bağlı olacaq, amma əvvəlcə ənənəmizə sadiq qalaraq son günlərdə baş verən sosial hadisələri təqdim edirəm. Prezident İlham Əliyev Şuşa şəhərində yerləşən Dövlət Xidmətləri Mərkəzinin əsaslı təmirdən sonra açılışında iştirak edib. Qeyd edək ki, Dövlət Xidmətləri Mərkəzində Asan Xidmət və Dost Xidməti Mərkəzləri, KOBEV-i, həmçinin Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin filialları fəaliyyət göstərəcək. Böyük qayıdış proqramı çərçivəsində işğaldan azad olunmuş ərazilərimizə köçürülən sakinlərin məşğulluğunun təmin edilməsi məqsədi ilə həyata keçirilən aktiv məşğulluq tədbirləri isə davam etdirilir. Ötən dövr ərzində işğaldan azad olunmuş ərazilərimizin sakinləri üçün 4 əmək yarmarkası keçirilib. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin Protez Ortopedik İstehsalat və Reabilitasiya Mərkəzində müharibə ilə əlaqədar daha 7 nəfər əlilliyi olan şəxs yüksək texnologiyalı xüsusi idman protezləri ilə təmin edilib, həmçinin jurnalistlər üçün mərkəzə mediatur təşkil olunub. Sosial Xidmətlər Agentliyi tərəfindən bu il 417 imtiyazlı şəxs yollayışla təmin olunaraq sanator, kurort və müalicə mərkəzlərinə yola salınıb. Prezident İlham Əliyevin imzaladığı qanunla məşğulluq haqqında qanuna bir sıra dəyişikliklər edilib. Dəyişikliyə əsasən, kvot öhdəliklərini yerinə yetirən işə götürənlər kvotadan əlavə iş yerləri üçün də müraciət edə biləcəklər. Lakin kvotadan əlavə iş yerlərinin sayı işə götürən üçün müəyyən edilmiş kvota miqdarına uyğun olaraq 15-dən çox olmamalıdır. Kvotadan əlavə iş yerlərinə göndəriş verilmiş şəxslərlə 2 ildən az olmayan müddətə bağlanılan əmək müqavilələri üzrə əmək haqqı işsizlikdən sığorta vəsaiti hesabına maliyyələşdiriləcək. Ölkəmizdə ilk sosial televiziya nümunəsi olan Dost TV internet televiziyası ilə bağlı Nazirlik tərəfindən hazırlanan posterlar Dövlət Reklam Agentliyinin dəstəyi ilə Bakı şəhərinin müxtəlif məkanlarında nümayiş olunur. Artıq 3 aydır fəaliyyət göstərən Dost TV əmək, məşğulluq, sosial müdafiə və sosial təminat mövzuları üzrə verilişlər, xəbərlər yayımlamaqla izləyici suallarının birbaşa cavablandırılmasını təmin edir. E-Sosial AZ portalı Communitas Beynəlxalq Təşkilatının təşkil etdiyi Communitas Awards müsabiqəsində yüksək qiymət alıb. Portal müsabiqənin Excellence Corporate Social Responsibility kateqoriyası üzrə qalibi olub və Excellence Winner 2024 mükafatına layiq görülüb. Qeyd etdiyim kimi, bugünkü mövzumuz vətəndaş qəbuludur və qonağım Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Vətəndaş Qəbulu Şöbəsinin müdiri Arif Əliyevdir. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Arif müəllim, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi üzrə vətəndaş qəbulu sahəsində əsas prioritetlər nədən ibarətdir? İlk öncə izləyicilərimizi salamlayıram. Qeyd edim ki, ölkəmizdə aparılan dövlət quruculuğu islahatlarının əsas istiqamətlərindən biri vətəndaş məmnunluğunun, həmçinin dövlət orqanlarının fəaliyyətində inzibatçılıqdan vətəndaşlara xidmət modelinə keçidin təmin edilməsi ilə bağlıdır. Cənab Prezidentin rəhbərliyi ilə sosial sahədə aparılan islahatlara uyğun olaraq Nazirlik tərəfindən vətəndaş qəbulunun müasir tələblərə uyğun qurulması, vətəndaşlara göstərilən xidmətlərin keyfiyyətinin artırılması və vətəndaş məmnunluğunun təmin edilməsi ilə bağlı Nazirliyin strukturunda da müvafiq işlər aparılmışdır. Bununla əlaqədar bildiyimiz kimi 2018-ci ildən başlayaraq Nazirliyin tabiriyində Dost Agentliyi və Dost Mərkəzləri yaradılmış, həmçinin Nazirliyin Vətəndaşların Qəbulu Şöbəsi fəaliyyətə başlamışdır. Məlumat üçün bildirim ki, şöbənin fəaliyyəti Nazirliyin rəhbər vəzifəli şəxslərinin vətəndaş qəbullarının təşkil edilməsi, qəbullarda verilən tapşırıqların icrasına müvafiq qurumlar tərəfindən nəzarət, Nazirliyin vətəndaşların qəbul otağının fəaliyyətinin təşkili, Nazirliyin tabirində olan qurumlarda və yerli bölmələrdə vətəndaş qəbulu prosesinə ümumi rəhbərliyi və nəzarətin təşkili sahələrini əhatə edir. Nazirlikdə vətəndaş qəbulu sahəsində aparılan islahatların davamı olaraq Nazirliyin vətəndaşların qəbul otağı müasir səviyyədə qurularaq yenidən istifadəyə verilmiş, Nazirliyin strukturuna daxil olan və tabirliyində olan qurumlarda qəbul otaqları təşkil edilmiş, qurumlar üzrə bütün regionlarda qəbul mərkəzləri yaradılmış, həmçinin Nazirliyin bütün vahid sistemi üzrə elektron növbəlilik prinsipinə sisteminə təmin edilmişdir. Bildiyimiz kimi, Nazirliyin xidmət göstərdiyi əsas əhali qrupu xüsusi həssas kateqoriya aid olan vətəndaşlarımızdır.
həmin kateqoriya şəhid ailəsi üzvləri, müharibə ilə əlaqədar 50 olan şəxslər, ümumi səhvdən 50 olan şəxslər, müharibə veteranları, ağıl şəxslər, pensiyacılar, işsiz şəxslər və digər sosial qayğıya ehtiyacı olan vətəndaşlardır. Göründüyü kimi bu kateqoriya aid olan vətəndaşlarla ünsiyyət zamanı xüsusi diqqət və daha həssas yanaşma tələb olunur. Nazirliyin də vətəndaşların qəbulu sahəsində göstərdiyi fəaliyyətin əsas prioriteti də məhz vətəndaşlarla ünsiyyət zamanı etik davranış qaydalarına riayət edilməsi və vətəndaş məmnunluğunun təmin edilməsidir. Arif müəllim, bu prosesi necə təşkil edirsiniz? Təbii ki, burada əsas məsələ vətəndaşı məmnun etməkdir. Bunu necə edirsiniz? Hazırda nazirlikdə vətəndaş qəbulu prosesi, vətəndaşların birbaşa və yerində qəbulu, həmçinin video qəbul formasında təşkil edilir. Nazirlikdə rəhbər vəzifəli şəxslər tərəfindən qəbul edilən vətəndaşlar yerində və birbaşa qəbulu təmin edilir. Regionlarda yaşayan vətəndaşların həm vaxt itkisinə, həm maliyyə sərfinə yol verilməməsi və həmçinin vətəndaşların rahatlığının təmin edilməsi üçün onların öz istəklərinə uyğun olaraq video qəbullar təşkil edilir. Bildiyimiz kimi, 2020-ci ildə koronavirus pandemiyası ilə əlaqədar müvafiq məhdudlaşdırma tədbirləri çərçivəsində tətbiq olunan tədbirlərdən biri də vətəndaşların yerində və birbaşa qəbulunun məhdudlaşdırılması idi. Həmin dövrdə karantin qaydalarına uyğun olaraq Nazirliyin rəhbər vəzifəli şəxsləri tərəfindən vətəndaşların video qəbullarının sayı artırılmış və vətəndaşların sosial qayğıları diqqət mərkəzində saxlanılmışdır. Və bu, həmin prosesin davamı olaraq karantin qaydalarında yumuşalma tətbiq edildikdən sonra vətəndaşların yerində və birbaşa qəbulu bərpa edildi və qeyd edim ki, 2022-ci il may ayından etibarən Nazirliyin rəhbər vəzifəli şəxsləri tərəfindən regionlarda hər ay səyyar vətəndaş qəbulları keçirilir. Arif müəllim, biz davam eləyəcəyik, amma vətəndaş qəbulu otağından hazırladığımız süjeti izlədikdən sonra. Bura Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin vətəndaş qəbulu otağıdır. 2015-ci ildən fəaliyyət göstərməyə başlayan mərkəzin məqsədi vətəndaşların nazirliyə müraciət imkanlarının artırılması və müraciətlərə baxılması işinin təkmilləşdirilməsidir. Təkcə bu ilin 6 ay ərzində vətəndaş qəbulu otağında 10.600 vətəndaşın birbaşa müraciəti qeydə alınıb. Müraciətinizlə bağlı əlavə bir sualınız var? Heç bir şey. Təşəkkür edirəm. Allah razı olsun. Çox sağ ol. Çox razıyam. Təşəkkür edirəm. Sağ ol. Təzəcə oğluma yenilikcən prezident təqaüdə ayrılmışdı, birinci dərəcə əlilik verilmişdi. Yəni, əlilik ilə bağlı, yenidən müraciət eləmişdim dərəcəsi ilə bağlı. VTK-də müraciət eləmişdim. Orada da sağ olsunlar, şəffaf şəkildə baxdılar. Yönəltdilər ki, gedin oradan tam dəqiqdə sizə prezident təqaüdü hansı aydan təyinatı gedibdir, necədir. Sağ olsun xanım, yaxınlaşdım, başa saldı ki, filan tarixdən artıq hesablanıbdır. Mən yaxınlaşıram, burada gəlirəm, sağ olsun, könüllər yardım edirlər, növbəni verirlər. Oturub gözləyib, monitorda gözləyirəm ki, yəni növbəm çatsın. Sonra hansı masadır, orada qeyd olunur. Masaya yaxınlaşıram. Dəfələrlə gəlmişəm, öz adımdan deyirəm, mənim sənətimə sağ olsunlar. Düzgün qaydada baxırlar, ətraflı məlumat verirlər, düzgün sahələrə yönəldirlər. Sosial yardımla da bağlı gəlib müraciət eləmişəm. Mənə deyə bilər ki, xanım, bu sənədləri toparlayın, müraciət edin, yəni sizə düşür. Şükürlər olsun, eləmişəm müraciətdə, təsdiqlənibdir də sənədim. Ora qaç, bura qaç, hər şeyi dərinliklə bilirəm, öz hüquqlarımı bilirəm, qayda qanunu bilirəm, şükürlər olsun Allaha. Şükür olsun ki, yəni bugünkü gündə dövlət bizim üçün çox şey yaradıb. Biz 50 uşaqların analarına hər bir dəstəyi yaradıb da, istər Qəbələdə olsun, istər Nərmanov Bərpa Mərkəzi, istər Origami Mərkəzi, hər bir şərait yaradılıbdır. Yəni yeni aparatlar gəlibdir, çox şükür, uşaqlarımıza dəstək olurlar. Mən gəldim birbaşa, nazirliyə yaxınlaşdım. Gelişdə əməkdaşlar qarşıladı, vəsiqəmi təqdim elədim, müraciətimi soruşdu nə ilə bağlıdır. Və ona uyğundur. Növbə verildi, gəldim, yaxınlaşdım. Dövlətimiz tərəfindən evlə təmin olmuşam və həmin evə qeydiyyatə düşməkdən bağlı gəldim, müraciət elədim ki, həmin evə qeydiyyatə düşüm. Müəyyən məsələlərdən bağlı qeydiyyat vacib məsələlərdən biridir. Sağ olsunlar, müəyyən qanunları başa saldılar, izah elədilər. İnşallah, yaxın günlərdə bu məsələlərə köməli göstəriləcək. Verilən hər bir sualıma da İstədiyim qədər cavab da verildi. Birinci dəfədir mi burada olursunuz? Bəli, birinci dəfədir burada müraciət edirəm.
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin vətəndaşların qəbul otağına, Nazirliyin fəaliyyət istiqamətlərinə aid olan müraciətlərlə bağlı gələn vətəndaşlara ilk növbədə orada onun müraciəti dinlənilir, istiqamət üzrə növbəlik verilir. Növbəlik verdikdən sonra Nazirliyin qəbulunda olan əməkdaşlar onların müraciətlərinə baxır. Əgər araşdırmaları, digər məsələlər tələb etmirsə, onda müraciətlərinə baxıb qanunvericiliyə uyğun olaraq ətraflı məlumatla tam cavablandırılır. Əgər vətəndaşın müraciəti araşdırma tələb olunursa, onda rəhbər şəxsinin qəbuluna yazılır və ay ərzində hər bir nazirlikdə rəhbər şəxslərin qəbulu təşkil olunur və şöbə müdirləri, nazir müavinlərin qəbulunu, cənab nazirin qəbulları təşkil olunur. Qeyd edək ki, qəbul otağı həftə içi səhər saat 9-dan 5-ədək fəaliyyət göstərir. Davam edirik. Arif müəllim, gəlin biraz da regionlardakı vəziyyət haqqında danışaq. Bölgələrimizdə vətəndaş qəbulu necə təşkil olunub? Bildiyimiz kimi, mərkəzi icra hakimiyyət orqanlarının rəhbərləri, o cümlədən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri tərəfindən hər ay regionlarda səyyar vətəndaş qəbulları keçirilir. Həmçinin nazirliyə daxil olan vətəndaş müraciətlərinin həcmini, belə vətən müharibəsindən sonra həssas kateqoriya aid olan vətəndaşların kontingentinin daha da artmasını nəzərə alaraq, həmçinin regionlarda yaşayan vətəndaşların sosial problemlərinin yerində öyrənilməsi məqsədi ilə qeyd etdiyim kimi 2022-ci ilin may ayından etibarən Nazirliyin rəhbər şəxsləri və Nazirliyin tabeliyində olan qurumların rəhbərləri tərəfindən hər ay regionlarda səyyar vətəndaş qəbulları keçirilir. Bugünə də qəbullar zamanı ölkənin bütün şəhər və rayonlarında ən azı 2 və daha çox vətəndaş qəbulları keçirilmişdir. Qəbullarda 8760 vətəndaşın iştirakı təmin edilmişdir. Onlardan 2910 nəfəri şəhid ailəsi üzvləri, müharibə ilə əlaqədar 50 olan şəxslər və müharibə veteranları olmuşdur. Qəbullar nəticəsində vətəndaşların bir çox sosial problemləri həllini tapmış, vətəndaşların müraciətləri ilə bağlı müvafiq izahatlar verilmiş, həmçinin vətəndaşlar tərəfindən verilən təkliflər birbaşa rəhbər şəxslər tərəfindən dinlənilmiş və nəzərə alınmışdır. Nazirliyin yerli bölmələrində bu təşkil olunan hansı ki vətəndaş qəbulu prosesinə nəzarət hansı formada həyata keçirirsiniz? Qeyd edeyim ki, cənab nazirin tapşırığına əsasən şöbə tərəfindən yerli bölmələrdə mütəmadi olaraq vətəndaş qəbulu ilə bağlı monitorinqlər keçirilir. Monitorinqlərdə vətəndaş qəbulu zamanı əməkdaşlar tərəfindən etik davranış qaydalarına riayət edilməsi, əməkdaşlar tərəfindən vətəndaşların qarşılanma, izah etmə, dinləmə və bacarıqlarının formalaşdırılması, həmçinin elektron növbəlilik sisteminə riayət edilməsi məsələləri yoxlanılır. Mövcud nöqsanlar aradan qaldırılır. Həmçinin qeyd edeyim ki, vətəndaş qəbulunu keçirən əməkdaşlar mütəmadi olaraq müvafiq təlimlərə cəlb edilir. Arif müəllim, Nazirliyin demək olar ki, bütün fəaliyyət istiqamətlərində bu xidmətlər elektronlaşıb. Bəs vətəndaş qəbulunda necə? Bu məsələ ilə əlaqədar qeyd edim ki, vətəndaşların rahatlığının təmin edilməsi ilə bağlı müasir tələblərə uyğun olaraq Nazirliyin vətəndaşların qəbulu prosesində də elektron yeniliklər edilmişdir. Belə ki, vətəndaşlar Nazirliyin rəhbər vəzifəli şəxslərinin qəbuluna müraciət etmək üçün Nazirliyin saytına daxil olaraq onlayn müraciət edə bilər. Həmçinin DOST mərkəzlərinə və Nazirliyin tabeliyində olan quruma müraciət edən vətəndaşlar onlayn növbə götürərək istədikləri xidmətdən istifadə etmək imkanına da malikdirlər. Həmçinin qeyd etmək istərdim ki, Nazirlik üzrə qəbulda olmuş şəxs, burada istər Nazirliyin rəhbər vəzifəli şəxslərin qəbulunda olmuş vətəndaş, istərsə də Nazirliyin istənilən qurumunda birbaşa xidmət almış vətəndaşların qəbulu alt sistemi vasitəsilə qeydiyyata aparılır. Yəni, bir sözlə, vətəndaş Nazirlik üzrə harada xidmət almasından və ya hər hansı bir vəzifəli şəxsin qəbulunda olmasından asılı olmayaraq ona elektron növbə verilir. Və qeyd edeyim ki, vətəndaşların qəbul alt sistemi e-sosial portalına birbaşa inteqrasiya edilmişdir və bunun vasitəsilə vətəndaşlar iştirak etdikləri qəbullar, qəbullarda verilən tapşırıqlar və onların cavablandırılması barədə rahatlıqla məlumat əldə edə bilərlər. Suallarım bu qədər idi. Cavablar üçün təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm.
Qeyd edeyim ki, qonağım Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Vətəndaş Qəbulu Şöbəsinin müdürü Arif Əliyev idi. Məndən hələlik bu qədər.